edirsiniz, sel edir televizyasını izləyirsiniz. Gəlmişik ki, əhvalınızı xoş edirik. Lider kampanyası olarak, lider ailesi olarak. Hafta içi her gün saat 14.30'da olduğu gibi bugün de öz vaktinde vədəmizə, sözümüzə düz olup yine de evlerinize qonaq geldik. Verilişin sponsoru Dəniz Mebel Salonu. Dəniz Mebel, evlerimizin seyirləyici güşəsi. Verilişin sponsoru Art Dekor. Teşekkürler. Teşekkür ederim. Bizim baş sponsorumuz Dəniz Mebel Salonu. Belə Dənizdən geldi gözəl nəğmə deyə bilmirəm. Dəniz, hoş gəlmisən verilişimizə. Teşekkür ederim, Lamiye xanım. Mən niyə elə dedim? Başlayanda bizim anonslarımız, şarkılarımız gedəndə ki, verilişin baş sponsoru Dənizdir. Mən de neçə ildir sizə sponsorluq edirəm də. Ki, Dəniz Mebel Salonu. Ama Dəniz, inan ki, o Dəniz qədər sənin də dostluğun çox belə möhtəşəmdir, çox gözəldir. Lamiye xanım, odur ki, çox sağ olun. Allah sizləri var eləsin. Artıq yəni neçə dəfə sizlərdə qonaq olmuşam. Çox sağ olun. Dəvət etdiyiniz üçün bir daha təşəkkür edirəm. Sən həmişə liderdən razı qalmışsın. Təbii ki.
Mən özü eləyirdim, maşallah, neçə il. Məşhurlaşmısan yani, bizdə. Təbii ki, bizdə başlamısan, bizdə məşhurlaşmısan. Təşəkkür edirəm. Keç əyləşdiniz. Gözəl nəğmələr olacaq hələ. Gününüz aydın olsun, əziz, gözəl izləyicilərimiz. Gününüz uğurlu olsun. Həftə sizin üçün uğurlu olsun. Yavaş-yavaş həftə sonuna yaxınlaşırıq. Yaydı, istirahat eləmək istəyirik. Hər kəsin ürəyindən istirahat keçir bilirəm, amma bizə baxmaq da keçir, çünki bizə baxırsınız. Bəli, gəlmişik görüşünüzə. Gözəl mövzu var, qonaqlarımız var, kimlər var? Biraz sonra görəcəksiniz təbii ki. Mən isə sadəcə mövzunu xatırlatmaq istəyirəm. Uğurlarınızı kimlə bölüşürsünüz? Adətən bir balaca belə xoş bir dəqiqələrimiz olanda, uğurumuz olanda ya işdə, ya məktəbdə, ya dərsdə kiminənsə bunu bölüşürük. Siz kimlə bölüşürsünüz? Mənim qonaqlarım deyəcək, buradan danışacaqlar kiminlə bölüşürlər. Siz də kimlənsə bölüşürsünüzsə, onda 51038-04 nömrələrinə zəng vurun, bizimlə həmsöhbət olun. Çünki çox maraqlı qonaqlarımız var, düşünürəm ürəyinizcə olacaq. Və Dəniz müğənnimiz, bir daha xoş gəlmişsən Dəniz. Gözəl nəğmələr, yeni nəğmələr gözləyirik bugün bəli, səndən. İmicin çox gözəldir, onu da deyim. Yaxın tut mikrofonu. Mən amma sizin paltarı çox sevdim, gələndən deyirəm Koko, ki... Kokodandı, deyəcəm biraz sonra. Çox sevdim, inşallah buradan çıxandan sonra mütləq, özü də bu rəngini mən almalıyam. Mütləq. Çox sevdim. Çox yaraşacaqsınız. Çox sağ olun Mey xanım. Mən yəni həmişə hər yerdə deyirəm ki, bəzi insanlar var ki, yəni onlar başqadır. Yəni elə kanallarda gedirəm mən, aparıcılarımız olur ki, onlar biraz insanlarla yaxşı, yəni rəftar eləmirlər. Amma mən hər yerdə, hər zaman deyirəm, gələ-gələ də inan Allaha. Maşında deyirəm ki, o xanım mənim üçün başqadır da. Doğrudan mən sizi çox sevirəm. Təşəkkür edirəm. Çox sağ ol. Allah sizləri var eləsin. Lider kanalı nömrə 1. Günümüz xoş geçsin. Var çox olun. Sağ ol. Təşəkkürlər. Və bu tərəfdə daha bir dostum var. İncəsənət Universitetində bir yerdə demək olar ki, oxumuşuq. Fakültələrimiz ayrı olsa da. Çox gözəl aktyordur. İnandırım sizi. Mən onun tamaşalarına xüsusi gedib baxıram. Ona görə yox ki, biz dostuq. Ona görə yox ki, biz bir yerdə oxumuşuq. Ona görə ki, o gözəl aktyordur. Akademik Milli Dram Teatrının aktyoru. Mənim yaxın dostum Mətləb Abdullayev. Adına görə baxmadım. Sadəcə soyadına görə baxdım. Mətləb, xoş gəlmisən. Təşəkkür edirəm Namiyə xanım. Mən bu verilişə dəvət alanda çox sevindim və məmnuniyyətlə qəbul elədim. Çünki burada mənim dostum, tələbə yoldaşım, sevdiyim bir insan, çox hörmətim bəslədiyim Namiyə xanım aparır. Çox sağ ol. Mahir müəllim də var. Mahir də, yəni neçə dəfədir bundan deyir. Bizim dostumuz var ya Mətləb, deyirəm var, mütləq dəvət eləyəcəyik. Amma bir dəfə dəvət elədik, sən olmadın burada. Bir dəfə tamaşan oldu, bir dəfə məşqin oldu. Nəyək, bugünə qismət imiş, xoş gəlmişsən. Xoş sağ olun, təşəkkür edirəm. Və əziz dostlar, hazırsız mı? Bizim musiqimiz hazırdı mı? Hazırdı. Mən bura indi bir komandanı dəvət edəcəm. İlk olaraq komandanın rəhbərini deyim. Fuad Abbasov, rəhbər demək olmaz, baş məşqçi deyim. Amma elə baş məşqçi də rəhbər deməkdir. Fuad, xoş gəlmisən. U13 komandası və Cənub rayonunu, regionunun Bakı filialı. Belə bəli. Gedir də, deyəsən. Bəli, bəli, bəli. Aha, xoş gəlmisən. Çox sağ olun, təşəkkür edirəm, Namiyə xanım. Udub gəlmisiniz, bəli, gözəl bəli. Uduşlarla. Burada kubok görürük. Mən çox sevirəm uşaqlarımız uğur. Uğur daima uşaqlarımızın üzərində olsun. Bizim Azərbaycanlı balalarımızın üzərində olsun. Onda bir musiqi gəlsin, görəcəyik hansı komanda gəlir. Səs verin. Aha, kapitan gəlir. Kapitan Xəyal Ələkbərov. Gəl kapitan, gəlin uşaqlar, gəlin. Bir-bir gəlin. Xəyal və onun komandası. Ay, xoş gəlmisiniz. Düzülənin, necə düzülürsünüz? Aha. Ay, sağ olun. Mikrofon. Aha, necə durursunuz? Durun. Göstərin bunların hamısını. Bunlar udub gəliblər. Bax belə. İndi zəhmət olmasa musiqini azaldın. Necə görürsən necə? Ciddi və alqışlayırıq sizi. Hər birinizi. Bravo sizə. Bravo, bravo. Xəyal, xəyal buradasan da. Mikrofonu götür. Mən keçim yanınıza. Aha. Və sizə bax belə qabaqdan qəşəng-qəşəng baxın. Bir daha xoş gəlmisiniz.
Xəyal, komandanı bizə təqdim edə bilərsən? Uşaqların adların bir-bir. Sən kapitansan axı. Neçə yaşın var? 13. 13. Hamının 13 yaşı var? Maşallah. Zəhmət olmasa Fatməm, siz də gəlin mənim yanıma. Bax bura. Aha, Xəyalın yanına. Mikrofon əlinizdədir. Aha, buyurun. Bir dənə bizi tanış edin bu komandayla. Aha. Mirzə, İbrahim, Qorxmaz, Nihat, Həsən, Sultan, Tələsmə. İbrahim, aha. Sahib, Anar, Yaşar, Həsən, Hüseyn. Həsən, Hüseyn. Bax bu 13 nəfərlik komanda. Xoş gəlmisiniz həyat tərzinin. Həmişə uğurlarla gələsiz. Toplarınız da əlinizdədir. Mən başa düşürəm, udmusuz bu topla udmusuz? Yox, orada başqa top var idi. Bu məşq topudur. Fuad, bunlar mən istəyirəm ki, verilişdə əyləşsinlər hamısı. Kimlər danışacaqsa, buyurun divanlara, yumşaq dəstin üstünə. Kim danışmayacaqsa, evə gəlin mənim yanımda əyləşək, bir-bir yaxşı söhbət eləyək. Sənin əlindəki nədir oğlum? Bunlar əlavə mükafatları alıbı, görürsən. Mükafatlar, aha, əyləşin. Aha, medallarına bax bunların. Birinci yerin qalibləridir. Bunlar bu yaxınlarda, yerləşdir bunları Fuad zəhmət olmasa. Bax belə. Əyləşin, rahat-rahat. Bax, qıraqda da əyləşə bilərsiniz. Aha, və burada da əyləşə bilərsiniz. Gəlin, zəhmət olmasa. Bu tərəfə, uşaqlar, o tərəfdəkilər, gəlin. Gəlin burada əyləşin, deyə burada. Burada da olar. Oğlum, gəlin bura. Bu tərəfə də gəlin. Ortada da oturun, yer var da. Aha. İki nəfər qaldı. Gəlin bura siz də, hə, ikiniz gəlin bura. Qəşən görsənəsiz burada. Aha, mənim oğlanlarım futbol oynamağı çox sevirlər. İndi görsələr, onlar sadəcə, belə deyək də, təkcə Azərbaycana yox, bir çox futbol komandalarına azarkeşli elirlər, uşaqdırlar. Amma bir daha xoş gəlmişsiniz. Nə yaxşı ki, varsınız. Mətləb, uşaq varmı evdə? Var. Varmı? Neçə uşaq var? Mənim də bir oğlum var, o da futbolu çox sevir. Lap çox sevir, istəyir futbolist olsun. İndi deyəcək, mənim yaparmamışdın ora. Bax, hansı komanda azarkeşli eləyir? Atletico Madrid. Madrid. Deyirəm də, yox, Azərbaycan komandalarını sevir. O heç, Azərbaycanın təbii hamısı. Amma dünyada... Deməli, bu yaxınlarda Atletico Madrid uduzdu, Real Madrid. 3 gün çörək yemədim. Belə də olur, belə də olur. Və mənimkilər də Barcelonadır. Yəni, təbii ki... Sən də? Mən özüm də Barcelona-nı sevirəm, amma... Və elə rahatlıqla deyir ki, udacaq. 2-0 udacaq, 3-0 udacaq. Deyirlər, gedirlər, evdə futbol oynayırlar, başıma bir oyunlar açırlar. Siz nə inirsiniz? Siz də həminki kimi, hə? Fuad, haradan gəlmişsiniz? Buyur, səndən başlayaq, rast ki, uşaqlar gəlib. Biz Cənub regionu Bakı filialında, Xalqlar Dostu metrosunun yanında, Məşəsir stadionumuz var. Şəxsən klubun stadionudur. Yəni siz bu yaxınlarda uğurunuz olub, Gürcistandan gəldiniz. Gürcistan Respublikasında Tbilisi şəhərində yay turniri olur, hər il mütəmadi olaraq keçirilir. Hər il bir komanda gəlir bizdən. Bu ildə püşk bizə düşmüşdü, biz yetməli idik. Getdi, qrup mərhələsini uğurla keçirdik. Yarın finalda erməni komandasına qarşılaşdıq. Yəni, ermənilər üzərində qələbədən sonra finalda uşaqlar daha istəyirdə oynadılar. Finalda qalib gəldik. Yəni, bir Azərbaycan komandası olaraq kuboku biz götürdük, qayıtdıq. Kubok, medallar. Əlavə mükafatlar da var. Əlavə mükafatlar. Nə üçün idi əlavə mükafatlar? Orada 6 nominasiya olurdu. Ən yaxşı müdafiəçi, hücumçu, bombardir, turnirin ən yaxşı oyuncusu. Yəni bizdə ən yaxşı qapçı mükafatına görürük. Ən yaxşı qapçı. Ay, eşq olsun. Eşq olsun qapçımıza. Sən top bıraxmadın. Neçədə nə? Mikrofonu götür, danış görüm hələ. Bu nədir? Top bıraxmısın? Neçə top bıraxdın? Bıraq. Buyur, danış. Mikrofonu yaxın. Birinci oyun. Birinci oyunda top bıraxmısın? Bəli. Neçədə nə? Bir dənə. Yeddi dənə. Bəs sonra, ikinci oyunda? İkinci oyun, 3 dənə. 3 dənə, azaldıb da yavaşır. Bəs axırıncı oyunda? Üçüncü oyun. Üçüncü oyunda? 3 dənə. 3 dənə. Amma neçəsini vurmuşuq? Çox. 30-dan çox olar. 40-a yaxın. Afərin sizə. Eyb yoxdur, 30 topu vurmuşsunuz, 7-sini də bıraxmışıq, eyb yoxdur. Amma mən arzu edirəm ki, böyüyəndə, bilirsən necə böyüyəsiniz? Əsil futbolçu kimi böyüyəsiniz. Fat, yəqin ki, bu qarşınızda məqsədlər var. Bu haqda biraz sonra danışacaq. Və
Aha, bizim 20 saniye vaxtımız var. Mən bu 20 saniye ərzində sadəcə demək istəyirəm ki, hər birimizin ailəsində uşaqlar var və mən çox arzu edirəm ki, bizim uşaqlarımız elə bax başları futbola qarışsın, idmana qarışsın. Hər zaman biz idmançıları verilişimizə qonaq çağıranda mən bütün valideynləri ancaq çağırış edirəm. Uşaqlarınızı, xüsusilə də oğlanlarınızı mütləq futbola cəlb eləyin. Futbola təkcə yox, idmana cəlb eləyin. Yəni idman bizim sağlamlığımızdır, idman bizim gələcəyimizdir, idman bizim bayrağımızın bütün dünyada qaldıran idmançılar. Ona görə də idmançılarımız var olsun. Bizim doğma kanalımızda reklam vaxtıdır. Reklamlardan sonra mütləq söhbətimiz, geniş söhbətimiz olacaq. Reklamlar. O qədər maraqlıdır burası, o qədər gözəl balalar var ətrafımdakı söhbət eləyirik. Futboldan danışırıq, inanın ki, bayaqdan futboldan danışırıq və arzu eləyirik ki, yığmamız daima uğurlarla qarşılaşsın. Uğurları ilk olaraq kimlə bölüşürsünüz? Dənizin uğurları olub bilirəm, mətləbin də uğurları olub. Çünki biri müğənnidir, biri aktyordur. İdmanda uğurlar çox olur. Biraz sonra keçəcəm uşaqlar sizə. Amma Dəniz, ilk olaraq uğurlarını kimlə bölüşürsən? Təbii ki, özüm-özümlə. Yəni, mən kiməsə deyirəm ki, ay, budur, budur. Belədir, belədir, yox. Ancaq, misal üçün, nəsə bir şanslı bir günüm olanda, şanslı bir nəsə olanda mən özüm-özümlə bölüşməyi bacarım. Çünki ətrafımda elə bir, yəni, yaxşı bir, yəni, mənə yanan adam görmədim. Doğrudan görmədim. Yəni, kimə nə eləyirəmsə, deyər ki, neynədin ki mənə? İndi, maşallah, özünüz dünya görüşlü xanımsız, bilirsiniz nə demək istəyirəm. Yəni, burdan da kiməsənə, yəni, nəzərən onu deyərəm, birdən pis anlayar. Yox, onlar özləri bilirlər ki, mən kiməsə demək istəyirəm o sözü ki, yəni, insan gərək insanla nəsə rəqabətdə olanda heç vaxt deməsin ki, mən güclüyəm, mən nəyəsə güc gələcəm. Yox, mən amma nəyəsə uğurunu qazananda təbii ki, özüm-özümlə bölüşürəm və fəxr edirəm ki, Allahım, çox sağ ol ki, bugün mən bunu istədim, bunu da bacardım. Belə. Xüsusilə mahnılar yazdırırsan və ən çox, ən böyük uğurun hansı olubdur? Yəni, haradasa bir çıxışın olubmu, yoxsa klip çəkdirməyin olubmu, yoxsa... Yəni, ən ilk mahnılarımın birindən Belə Getmə adlı mahnım olub. Sözlər musiqi Talib Taliyə aid olub. O mahnım mənim, yəni, çox mənə uğur gətirib, çox mənə belə deyim də, yəni, populyar eləyən mahnım, yalnız məni sevindirən mahnım Sağ olsun Talib o olub. O mahnım olub. Ondan sonra mahnılarım çox olub. Aynur Adilqızı sağ olsun, bəstəkarımız gözəl. Aynur Adilqızını salamlayırıq burada. Bəli, İlhamə xanım Adilqızı. Yəni, mən mahnılarımın, yəni, mən ilk sənətə gələndə, yəni, onlar iki bacı mənə çox hörmət eləyiblər, sağ olsunlar. Amma indi yeni-yeni mahnılarım inşallah meyxanacı dostlarımızdan gələcək. Hələ adlarını çəkmirəm, inşallah Allah qoysa. Bir zaman burada qonaq olanda onlar, yeni mahnım olanda onların da adını halandırırıq. Artıq sentyabrı gözlə onda. Çünki biz sabah verilişimiz sonuncu tətil qabağı sonuncu verilişimiz olacaqdır, əziz tamaşaçılar, canlı olaraq. Amma yay uzunu verilişlərimizə baxacaqsınız, bizim təkrarlarımıza baxacaqsınız. Amma sabah canlı olaraq bizim sonuncu verilişimiz və biz sabahki verilişi həsr eləmişik bizim musiqili teatra. Əli Qismət müəllim Lalayev başda olmaqla bütün komanda olacaq. Burada sabah musiqili teatrda premieradır, belə deyirik də. Və o bütün tamaşa olacaqdır axşam. O tamaşanın bütün kollektivi sabah bizdə qonaqdır. Biz istədik ki, sabahları bax belə möhtəşəm. Yeri gəlmişkən, varmı tamaşanın anonsu bizdə? Aha, biraz sonra biz tamaşanın anonsunu da verəcəyik, amma bu arada mətləbdən danışmaq istəyirəm. Musiqili teatr dedim, amma milli, akademik, milli dram teatrımız da var və mətləb gözəl rollarında var. Oynuyursan, buyur, uğurlarını kimdən bölüşürsən? Təşəkkür edirəm, Lamiyə xanım. Elə bir uğurda bu gün qazandım, bu gözəl ballarla, gənclərlə, çempionlarla bir yerdə əyləşmişəm. Bəli, musiqili komediya dediyin, akademik milli dram teatrında çoxlu uğurlu tamaşalar var. Bu yaxınlarda təzə Ölülər əsərin premierası oldu. İnşallah biz də bir gün kollektiv olaraq bura yığılarıq. Mən Azərbaşan müəllim başda olmalı. Bütün kollektivi bu uğura görə təbrik edirəm. Gözəl tamaşalar arzu edirəm. Uğurları kimlə bölüşürsən? Sənət adamların uğurları həm az olur, həm də çox olur. Özün bilirsən, oynadığımız hər bir rol, çəkildiyimiz hər bir rol bir uğur olur. Mən əvvəllər uğurları daha çox
balaca bir uğur olanda anama, kardeşime zəng eləyirdim. Sonra ailə qurdum, bunu həm də ailəmlə bölüşməyə başladım. Doğrudan atananın, qardaş bacının yerini verən yoxdur, ailənin də öz yeri var. Onlarla uğurları bölürsən, dostlarımla daha çox uğurlarımı bölürəm. Mənim bir dostum var, Rauf müəllim. Mənim üçün həyatda çox önəmlidir. Elə deyərdim ki, bəlkə də uğurlarımın çoxun ailəmlə birlikdə onunla bölürəm. Bir uğurum olan kimi onun yanına qaçıram. İmkan versəydiniz, bu yaxınlarda elə onun 50 yaşı tamam oldu. Deyək, təbrik eləyək. Rauf müəllim, 50 yaşınızı təbrik eləyək. Rauf müəllim, yaşınız mübarək olsun. Sizə 100 il ömür arzu eləyirəm. 100-ün yarısı 50-dir deyirlər. 50 var, 100-ə də nə qaldı ki? Çox qalmadı. Mən onun ad günündə 100-ün 50 manatını verdim. Dedim, bax, 50-sini də saxlayıram, 100-ün də verəcəm. 100-də verəcəm, mütləq. Və uğurları da oradan da belədir. Bir uğur qazanırıq və onu çalışırıq ki, bölüşək. İlk olaraq valideynlərimizlə bölüşürük. Ana, xüsusilə ana ilə bölüşürük, bu belədir. Daha sonra ailə varsa ailə ilə bölüşürük. Daha sonra dostlara. Dost çox vacib bir insandır həyatda. Bir insanın gərək dostu olsun. O indi deyirlər, dost yoxdur, dost belədir, dost... Yox, dost gərək olsun. Məncə o... Dost mütləq olsun. Lamiyyə xanım, o düz fikirdir. Dostun yoxdursa, haradasa sən özün günahkarsan. Özündə də günahkar. Ətrafı var, kimlərsə yığıla bilmir. Əlbəttə, insanın dostları var. O sevgi azalmır deyirlər. Yəni, sevgi çoxalır, böldükcə çoxalır. Arzular da, valla bölmək olur. Arzu var ki, dostluqla bölürsən, arzu var ailə ilə bölürsən, arzu var ana ilə bölürsən. Arzular da var ki, Dəniz xanım, özün öz içində bölürsən. O arzu yalnız sənə aid. Bəli. Üzr istəyirəm, mən o mənada demədim. Dost, yəni yox. Yox, biz sənə görə demədik bunu. Dost ümumiyyətlə. Bu da gözdə üzr istəyirəm, yəni bəylər üçün dost başqadır, xanımlar üçün başqadır. Xanım var ki, yəni baxırsan ki, xanımla dostluq eləyir. Başlayırsan ki, iki gün dostluq eləyir, üçüncü gün tam başqa olur adama. Yəni, o başqa şey. Mən yəni, bəylər üçün onu demədim, yəni şəxsən özümə görə deyirəm, başqa xanımlar üçün deyirəm. Yox, yox, biz ümumiyyətlə verilişimizdə o qədər söhbətlər olur ki, dünən də bir gözəl mövzumuz var idi, o birisi gündə mövzumuz var idi. Ümumiyyətlə, yəni dost insana dost lazımdır, amma yaxşı dost, həqiqi dost. Bəli, Lamiyyə xanım, və mən elə bilirəm ki... Ailənin özü də, əgər sən ailədə öz xanımınla ya həyat yoldaşınla dost deyirsənsə o ailədir. Ailənin özü də bir dostdur. Böyük dost, əlbəttə ki. Mən ən böyük dostluğum ailədədir. Düzdür. Düzdür və uğurlarımızı bölüşürük. Sabah da uğurlarımızdan danışacaq. Söz verdiyim kimi, musiqili teatrın sabahları böyük bir tamaşası olacaq axşam. Biz anons hazırlamışıq. Mən istəyirəm anonsa baxaq. Sabah kimlər olacaq bu studiyada? Daha sonra studiyamıza qayıdacaq. Azərbaycan Dövlət Musiqili Teatrı təqdim edir. Dünya şöhrətli bəstəkar Fikrət Əmirovun ölməz musiqilərə əsasında Min Bir Gecə nağıllarına səyahət. Şəhrizadın 999-cu gecədə danışdığı Çəkməçi Maruf və onun ifritə arvadı haqqında əsrarəngiz və sehir dolu rəvayət. Böyüklər üçün nağıl tamaşa 999-cu gecə. Biletləri şəhərin bütün teatr konsert kassalarından və asan xidmət mərkəzlərindən əldə edə bilərsiniz. Əlaqə telefonu 012-598-49-17. Bəli, sabah bütün o komandanı, gördüyünüz komanda hamısı olacaq bizim burada, studiyamızda və gözəl bir komandadır, böyük bir komandadır, 999-cu gecə. Ona görə də gözünüz mütləq bizdə olsun və sabah hər birinizi, zənginizi gözləyirik, hər birinizin diqqətini istəyirik. Belə, danışırıq, əslində mən Dəniz Mebel Salonundan danışırım, bizim baş sponsorumuz olan Dəniz Mebel Salonu. Neçə illərdir, bayaqdan deyir, Dəniz bayaqdan deyir ki, neçə illərdir sizə sponsorluq edirəm. Belə, əslində Dəniz deyəndə, Hər kəs Dəniz Mebel Salonu yada salır və bizim illərdir ki, Babək prospektində yerləşən Dəniz Mebel Salonu demək olar ki, bizim yanımızdadır, lider televiziyasında və bizim yanımızdadır, xüsusilə həyat tərzi verilişində. Ona görə də mən yeniliklərdən danışmaq istəyirəm. Elə bu günlər, bax bu gördüyünüz yeni mebel dəstələri, bundan başqa bir çox mebel dəstələrimiz var ki, siz onları hələ görməmişsiniz. Görmək üçün Dəniz Mebel Salonuna getməyiniz çox vacibdir və əsas, əziz tamaşaçılar,
Dəniz Mebel Salonunda çatdırma quraşdırma pulsuzdur. Dizayn xidmətləri pulsuzdur. Dəniz Mebel Salonu illərdir ki, bizə gözəl, üslubundan asılı olmayaraq, rəngindən asılı olmayaraq mebel dəstləri təqdim edir. Elə bu ildə, bu fəsildə, bu mövsümdə inanın ki, tam yeni mebel dəstləri ilə Dəniz Mebel Salonundan siz əldə edə biləcəksiniz. Rəng heç bir problem yoxdur. Rəng, hansı rəng istəsəniz, hansı üslubu istəsəniz Dəniz Mebel Salonunda bunu görə biləcəksiniz. Və görməkdən başqa əldə eləməyiniz, endirimlərimiz var. Üçü birində kampaniyamız davam edir. Bura daxildir qonaq, yataq, yumşaq dəstə alan hər bir kəsə bahalı hədiyə daxildir. Və inanın, mən deyim ki, dizayn xidmətləri istər rayonlara, istər Bakı şəhərində, bax bizim ətrafımızda, siz elə Dəniz Mebel Salonundan bir dizayner çağırsanız, pulsuz olaraq dizayner gələcək və sizin xidmətinizdə olacaqdır. Yəni sizin evinizə yaraşanı göstərəcək. Kataloqlardan sifarişlərinizi eləyə bilərsiniz. 15 gün ərzində bu sifarişlər Türkiyədən və ya başqa ölkələrdən gəlir. Əsas seçiminizi Dəniz Mebeldən eləyin. Əsas bağ mövsümüdür. Bağlara köçürsüz. Yeni mebel dəstləri, bağınızı dəyişmək istəyirsinizsə, evinizi dəyişmək istəyirsinizsə Dəniz Mebel Salonuna mütləq müraciət eləyin. Və Dəniz Mebel Salonu həyat tərzi verilişinin baş sponsoru Dəniz Mebel evlərimizin ən seyirləyici güşəsidir demək istədim sizə. Belə, dənizdən mahnı gəlsin mi? Oxuyaq. Bilmədən qəlbinə dəydim, sevgili yarım. Mən sevgimə inandım, bilirəm yarım. Tutub əlindən yalvardım, ayrılma dedim. Başqa bir yara qısandım, mən səni canım. Tutub əlindən yalvardım, ayrılma dedim. Başqa bir yara qısandım, mən səni canım. Gəl, gəl, yarım, gəl, ayrılma sən canım, gəl. Səni mən çox sevirəm, inan yarım, gəl. Gəl, gəl, yarım, gəl, ayrılma sən canım, gəl. Gəl, gəl, yarım, gəl, ayrılma sən canım, gəl. Səni mən çox sevirəm, inan, yarım, gəl. Gəl, gəl, yarım, gəl, ayrılma sən canım, gəl. Gəl, gəl, yarım, gəl, ayrılma sən canım, gəl. Səni mən çox sevirəm, inan, yarım, gəl. Təşəkkürlər. Oyna bilmirsiniz, rəqs edə bilmirsiniz. Çoxsu rəqs edə bilmir. Niyə rəqs edə bilmirsiniz uşaqlar?
Sizi rekse göndermeye futbol, lazım. Ama idmancılar futbol. Da oradan da çok az rekseliler de oradan da. Ha Fat? Fat özün idmancı sende. Evvel idmancıydım, indi... Yok, tabii baş meşgisin. O baş meşgisin. Ama futbol... Alemindeyim yine de. Futbol hakim işlerim hem de. Hakim hiç mi sen? Futbol hakimiyim ben. Aha. Yani futbol federasyasında futbol hakimiyim. Hakim. Güzel. Aslında idmanla bak nece meşgul olursunuz, nece meşgul edirsiniz? Bir balaca bu hakta danış. Ümumiyyətlə, U13 komandası, U13 ne demekti? U13, yani 13 yaşa kadar 6'dan bir daha başlanır futbola. 6 yaşdan 13 yaşa kadar. Yani uşaqlar seçmə uşaqlar olur. Yani 15-16 nəfər qrup halında məşqlər keçirilir uşaqlara. Yani turnirlər olanda xaricə və yaxud ölkə daxili yarışlar olanda dəvət olan kimi yani gedirik. Yani birini də qazandıq gəldi. İnşallah ardı gələr. Yenə də dəvət alacaqsınız. Yani məşqlər gedir. Var, var. Yenə də indi avqust ayında İranda bir turnir var. Aha. Yani fikirləşir görə ora gedir. Yani hazırlaşıb daha doğrusu. Dəstək var mı sizə? Dəstək bacardıqları qədər eləyirlər. Yani, aslında dəstək olmalı uşaqlara. Necə fikirdin? Əvvəl var idi. İndi hal-hazırda məsələn dəstək tam olmur. Azdır. Azdır. Azdır dəstək. Amma dəstək olsa bu uşaqlar çox həvəslidirlər futbola. Futbolu uşaqlarımız, oğlan uşaqlarımız daha çox sevir. Telefon xəttində kim? Gülnar xanım var. Gülnar xanım, salam əleyküm. Salam, salam. Necəsiz? Sağ olun, salamlayıram bütün qonaqlarınızı. Başda siz olmaqla suala belə cavab vermək istəyərdim. Yəni ki, mən öz qızım da uğurları çox olur və onun uğurlarına çox sevinirik. O bu il məktəbi bitirən 5 qiymətlərindən və gözəl rəsm əsərlər çəkir o. Onun uğuru bizim üçün böyük sevincdir. Orada uşaqları görürəm, valla sevinirəm bunlarla baxıb. Sevindiniz mi? Bəli, bəli. Mən ilk dəfədir balaca futbolçuları dəvət edirəm və çox sevinmişəm. Çox sevdim bu uşaqların hamısını. Bunlar necə sevə-sevə geyiniblər, bax, geyimləri filan baxırsınız da, görürsünüz. Bəli, bəli, mən sizin verilişinizi daim izləyirəm. Onların valla zəhməti inşallah hamısı, yəni ki, yerdə qalmaz. Qalmaz. Bəli, bəli, hamısı inşallah arzuları həyata keçər. Və siz uğurları kimlə bölüşürsünüz? Təbii ki, ailəmizlə. Ailənizlə. Bəli, çox gözəl. Mən təşəkkür edirəm zənginizə görə. Çox sağ olun. Mən bilirəm ki, bugün indi bizə baxanlar çox adam sevinir. Çünki uşaqların doğrudan da bax belə, mən özüm dedim ki, bunlar mütləq bu formada gəlsinlər, bu geyimdə olsunlar. Ümumiyyətlə, nə qədər gözəldir bu uşaqların bax belə. Bunlar başqa əhval-ruhiyyədə böyüyürlər. Ümumiyyətlə, idmana gedən uşaqlar, düzdürmü Fuad, buyur. Bəli. Yəni bunlar... Belə deyək də, indi hansı bir yaşa vətənpərvər olurlar. Bəli, o... Vətəni, çünki bax, bir qol vurmaq, bir, belə deyək də, başqa bir ölkədə udmaq mətləb nə deməkdir bu? Artıq vətənpərvər bir insan kimi böyüyəcəklər bu uşaqlar. Çünki... Bəli, Lamiyyə xanım, mən bayaq qeyd elədim. Valla bugün xoşbəxtəm ki, belə gənc idmançıların, gənclərin, mən uşaq demirəm, bunlara gənclər deyirəm, arasındayım. İdmana qayğı, Fuad müəllim, əslində bizim dövlətdə hörmətli prezidentimiz başda olmalı çox böyük qayğı var. Çox böyük qayğı var, bəli. Yəni artıq dünya meydanlarında, arenalarında idmançılarımız sözünü deyir. Biz bu müstəqilliyi qazanandan sonra bizim hər yerdə bayrağımız qalxanda, himnimiz salınanda, valla mən ayaq üstə göz yaşıyla bunu qəbul eləmişəm. Bu böyük sevincdir, bu sevgidir. Yəni bu uşaqlara da dəstək olacaq, sağ olsunlar ki, üzümüzü bir daha ağ ediblər. Tiflisdə keçirilən 9 dənə gol vurublar. 9 gol vurublar. Qələbə qazanıblar. Mən təşəkkür edirəm bütün idmançılarımıza. Darıxmasınlar. Yaxşı idmançının, yaxşı sənətkarın, yaxşı aktyorun həmişə qiyməti verilir. Həmişə verilir. Yeri olacaq. Darıxmasınlar. Mən imkan versəydi, imkan olsaydı daha doğrusu Lamiyyə xanım, həmkarlarımı, Muzika Medianın aktyorlarının hər birinin dostlarımızı sabahda premyera. Sabah. Sabah bütün komanda burada olacaq. Bizim özümüzdə də ölülər tamaşası var, gedə bilməyəcəm. Öz adımdan, bütün teatrımız adından təbrik edirəm. Aktyor üçün bax, uğurdur. Ən böyük uğurdur. Ən böyük uğurdur. Reklamlardan sonra bu haqda danışacaq, Doğma kanalımızda reklam vaxtıdır. Belə əziz tamaşaçılar, həyat tərzi davam edir. Proqramımız efirdədir və bilirsiniz, görürsünüz ki, gənc
13 yaşlı futbolcularımız bugün qonaqdır. Dəniz xanım buradadır, Mətləb müəllim buradadır. Və biz təbii ki çalışırıq ki bugün əhvalınızı xoş eləyək. Bunun üçün də bir balaca da olsa Art Dekor'dan danışacağım. Çünki sponsorumuz, növbəti sponsorumuz Art Dekor'dur. Art Dekor, hədiyələrin ən düzgün məkanı, ən gözəl məkanı, ən böyük məkanı. Və deyim ki Art Dekor deyəndə artıq bilirik ki biz gözəllik görəcəyik. Art Dekor Nəriman Nərimanov prospekti 8C ünvanında yerləşir. Nərimanov heykəli ilə üzbəüz iki gözəl salonumuz var. Yeni tikili binanın altında və ən gözəl deyim ki aksesuarları, ən gözəl hədiyəlik aksesuarlar elə Art Dekor'dan tapacaqsınız. İtalyan brendləridir. Bundan ötürü İtaliyaya getməyə heç bir ehtiyac yoxdur. Sadəcə Art Dekor'a getmək bəs edir. Belə heykəlciklər, gözəl ev əşyaları, çılçıraqlar, çay və yemək dəstləri, xüsusilə də deyim ki, cəhizlik, əgər cəhiz almaq üçün valideynlər bir baş çəksələr Art Dekor'a, elə cəhiz alacaqlar və ən əsası da ekskluziv cəhizlər olacaq bu. Yəni, heç yerdə olmayan, ikincisi təkrar olunmayan gözəl hədiyəlik və cəhizlik aksesuarlar. Əgər yeni tikili evləriniz varsa, yeni təmirdən çıxan evləriniz varsa, onu da heç düşünmədən Art Dekor'a mütləq müraciət eləyin. Çünki evlərinizi bəzəyəcəksiniz, hər bir küncünü Art Dekor'la bəzəyəcəksiniz və düşünürəm ki, çox da razı qalacaqsınız. Və əziz tamaşaçılar, endirimlərimiz davam eləyir. Mütləq endirimlərdən yararlanın. Artıq Ramazan ayıdır və Ramazan bayramına az qalıb. Elə bu münasibətlə bilirəm, hədiyələr bağışlayacaqsınız bir-birinizə. Hədiyə bağışlayarkən Art Dekor'u heç də unutmayın. Gedin Art Dekor'dan endirimlərlə hədiyələr əldə edə bilərsiniz. Art Dekor həyat ərzverişinin sponsoru. Dəniz, işlərin necə gedir? Nələr üzərində çalışırıq? Nələr işləyirik? Nələr gözləyir bizi? Yaxın tutun mikrofonu zəmin. Yeni odur ki, yeni hamı maşallah bugün rejistrata çıxır, amma təbii ki, mən hazırlaşıram yeni fotosesiyalar, yeni mahnılar. Elnur çox sağ olsun, əziz dostum, məni gözəl fotosesiya eləyir. Elə ona dərin təşəkkülümü bildirirəm. Amma yeni-yeni mahnılar, yeni-yeni kliplər gəlir Allah qoysa. Nail Naiboğlu sağ olsun, yeni klipimizi çəkir Allah qoysa. Bax, belə yeniliklər hələ ki budur. Hər şey gözəlliyə doğrudur. Ramazan ayıdır. Bir daha bayramınız da mübarək olsun. Bütün Azərbaycan müsəlmanlarını salamlayıram və bir daha təbrik edirəm. Hər kəsin orucu qəbul olsun. Hər şey gözəldir, maşallah. Var olasınız. Məncə də hər şey gözəldir və mətləbə keçəcəm. İndi mətləbə keçək. Belə, əslində, yaş soruşacağım. Bilmirəm nə qədər düzgündür. Neçə yaşım var? Neçə yaş verirsin? 30. Elə də var. Doğrudan. 45. 45. Çünki belə düşün, neçə ildə işləyirsən teatrda? Bax, bu il 20 ili tamam olur. 20 il. Amma bura gələndə mən elə bildim sən əməkdarsan artıq. Yəni, bugün doğrudan da ağlımdan keçirtdim. Bizim dostlarımız olub. Buradan salamlayaq bəlkə. Salamlayaq. Nicat Kazımov, əməkdardır artıq. Aslan Şirin, əməkdardır. Rövşən Kərim Doğdur. O da mənim kimi almayıb. İnşallah alar. Yəni, tələsməyə yeri yoxdur. Yox, tələsmək deyil. Amma biraz simul məncə hər bir kəsə lazımdır. Neynəmək olar? Çünki bu, demirəm ki, vacibdir. Amma biz yaradıcı adamlara nəsə bir xoş bir söz və ya sahib bir yerə çağırmaq və ya bir balaca stimul vermək, bu bizə çox ömrümüzü uzadır, deyilmi? Bizim qazancımız nədir, ondan başqa? Yəni, aldığımız... Heç bir şey. Mükafatlarımız bizim uğurumuz odur. Odur, alqışdır, güldür. Bir gözəl söz. Dövlət tərəfindən verilmiş mükafatlar. Mükafatlar adlardır, düz deyirsən. Bəzən bunları almayanda, yəni biz milyonlar qazanmırıq. Sadəcə tamaşaçının sevgisini qazanmaq, onun bir dəstə gülün qazanmaq və dövlətimiz tərəfdən balaca mükafat alanda elə bilirik ki, hər şeyimiz var. Aktyor səhnədə çoxların həyatını yaşayır, amma öz həyatını yaşaya bilmir, bəlkə də ömrümüz bəs eləmir. Siz demişsən, bəzən o balaca mükafatları da almayanda bir də gələ incimiyəsən, həyatdır, qismətdir.
Yok, incimirik. Sadece düşünürsen ki ne niye Lamia Hanım, ne niye ki bu da bizim kismetimiz. Bayağı ile Deniz Mebel'den danıştın. Aha. Ben de eve mebel almağı düşünürdüm. Yani mebellerimi soktu. Yenileştirme istiyorsun. Yok, öyle tez almak istiyorsun. Tezesini almak istiyorsun. Aha. Ben bugün oturduğum mebelin rengi benim en çok sevdiğim rengdi. Aha. Kismet. Kismetim oldu, bu rengde de oturdum. Ve bugün katı karara geldim ki bu reklam için diyorlar olan şey diyelim. Ben eve... bu mebelden alacaksın. Deniz mebelden alacağım, bu mebelden alacağım. Eşk olsun... İnşallah, inşallah. Deniz bir akşam göndereceğim. Müddet, müddet. Aha. Biz buradan sesleniriz. Deyirəm Deniz Mebel Salonu bütün kollektivine. Bu mebelden hazırlayın. Sadece bu iki gördüğünüz kimi divandı, bir koltuktu. Ama aslında bir divan iki koltuk da olur. Yani o senin seçiminde... Bir divan iki koltuk. Ha, bir divan iki koltuk da olur aslında. Ama senin seçiminde mətləb ne istesen Deniz Mebel sadece bir baş çek oran. Yok, olabilir artık... bundan da... Gözəlini, bundan da rahatını görəsən. Çünki orada ancaq rahat və gözəl mebellər var. Mən bunu daha çox sevdim. Bunu sevdin, götür apar. Həm rəncini, yox. Verə... Sabah axırıncı verilişimizdir. Tətilə çıxırıq, verə yapar evimizi. Axırıncı deyil, axırıncı da hələ çox verilişlər olacaq, çox gələcək. Sağ olun ki, bizim tələbə yoldaşlarını da yada saldınız. Onları da salamlayaq. Onların da işində uğurlar. Dəniz xanımın da işində uğurlar. Bizdə də... Şükür edirəm. Yaracılığımız bitti, biz de gedirik tətilə birazdan. Tətilə gedirsiniz mi? Onda gəl, mən sizi göndərim Atlanta. İstirahətə gedirik. Yine siz bugün mebel hara göndərsiniz, hara göndərsiniz gedəcəm. Mebel verdiniz, istirahətə göndərirsiniz. Mən hara desən gedəcəm. Hə, eşq olsun. Yaxşı, onda gedək Atlanta. Atlanta Ailəvi İstirahət və Əyləncə Mərkəzi bilirsiniz ki, Navrayında yerləşir və yay mövsümünü açıq elan elədi, start vermiş istirahət eləməyə. Atlanta Ailəvi İstirahət və Əyləncə Mərkəzi bir nəfər, bir gecələmə, 3 dəfə İsveç masasında yeməklə birgə 45-50 növ əyləncə olmaqla 55 manat təşkil edir. Baxaq. Se fue lo que andamos, que nace feliz, oh, que nace feliz, oh, que nace feliz. Se fue lo psihimo, demboro, agapi, demboro, agapi, demboro, agapi. I'm so sexy, hot like you. Nobody's moving the way that you do. You're driving me crazy when you come. Biz de Atlas Sırat ve Eğlence Merkezi'nde günde 3 defa yemeği, 45 növ eğlence dahil. Bir nəfərin bir gecələməsi 55 manat təşkil edir. Bu əyləncələrə basketbol, voleybol, tenis, bilyard, kovuz kompleksi və s. daxil. Otelimiz nə vəziyyətdədir? Təmirli, yeni təmirli? Bütün otaqlarımız təmir olub. Elə oteldə, yəni bir otaqlı 6 mərtəbə oteldə təmir olunub. Yeniliklərdən odur ki, Covuz kompleksi yəni genişləndirir, bəli genişlənir. Yəni bir də futbol meydançası yəni orada bəli. Böyüdülüb. Yenə 3 dəfə İsveç masasında. Bəli, gündə 3 dəfə yemək, 45 növ əyləncə daxil, bir nəfərin bir gecələməsi 55 manat təşkil edir. Aha. Konsert artıq konsert diskotekamız, yəni konsert proqramı başladı. Şənbə günləri bizdə pianoşo olur. Yəni uşaqlar, böyüklər, yəni hamısı yəni orada iştirak edə bilərlər. Çox gözəl, belə. Deməli, əziz tamaşaçılar, bir daha nəzərinizə çatdırmaq istəyirəm ki, Atlanta Ailəvi İstirahət və Əyləncə Mərkəzində artıq start verdik. Mövsüm açılışı elədik, istirahətə start verdik. Və düşünürəm ki, ayın 15-dən sonra, uşaqlar da məktəblərini bitirəndən sonra, hər kəs istirahətə gedəcək. Seçiminiz olacaq Atlanta Ailəvi İstirahət və Əyləncə Mərkəzi. Sifariş, artıq rezerv sifariş, bax bu nömrələrə zəfir. 441-58-48, 050-750-66-24, 050-375-47-47 nömrələri ilə əlaqə saxlayıb bron edə bilərlər. Bizdə pütövqalar minimum 5 gündən başlanılır. Belə, Atlanta getməyə dəyər və məncə dəniz də oxusa, Atlant var, dəniz var, hamısı yerinə düşəcək. Oxusun mu? Oxusun, buyur.
Kimin mahnısıdır? Ay bu musiqi söz, əzizimiz dostumuz, mənim bir gözəl müğənni dostum var, Röyal bəyə aiddir. Amma aranjman İlqar İlham sağ olsun, mənim bütün mahallarımı İlqar İlham yığır. Təşəkkür edirəm bir daha İlqar İlhamı, öpürəm buradan, var olsun deyirəm, sizlər də var olun həmişə. Çox sağ olun, əzizim. Niyə rəqs eləmirsən, qaqaş? Bu deyir ki, mən acmışam, hə? Biraz yemək yemək Yox, öyle söz demir. O kişi adamdır, o acıb eləmir. İdmançılar yemək yiyirlər, bəm idmançılar. Yiyirsiniz bəm, yox, idmançı. Fahad, necə yola gedirsən balacalarla? Yaxşı da, tərbiyə uşaqlardır. Aha, yani. Görürəm. Tərbiyə, doğrudan da tərbiyə çox vacibdir və məncə... Disiplin var komandada onun. Aha. Əsas oldu. Məncə biraz sonra da, yəni tam yeni komandaya gələndən sonra da sənin tərbiyəni götürürlər bunlar, deyil mi? Olur. Kapitan anıya, kapitan. Ay kapitan, mikrofon dəlində heç danışmırsan. Hə, soyadın nədir? Ələkbəro. Biz eyni soyaddayıq, ona görə yadımda qalır. Dayan görüm hələ. Sən qoy görüm, sən mənim belə qardaşım olub, hə. Gəl bacı qardaş olaq, eyni soyaddayıq, xəyal. Sən bax kapitansan. Mənə çox maraqlıdır. Özünü necə aparırsan, bax, bunların yanında və ya sənə qulaq asırlar və necə olur? Buyur, biraz danışa bilər mi, Fahad? Buyur. Bunların yanında özümü yaxşı aparıram. Yaxşı aparırsan. Bravo sənə. Bunlar da qulaq asırlar arada. Sənə qulaq asırlar. Bəli, qulaq asırlar sözümə. Sonra müəllimin sözünə daha çox qulaq asırlar mənə sözümdən əlavə. Sən nə ilə fərqlənirsən dostlarından? Sən kapitansın. Dostlarımdan... Niyə kapitan xəyaldır? Məsələn, mənə maraqlıdır ki, uşaqların arasında necə seçim eləmişsiniz? Yəni, adətən, düz seçimdir, gözəl seçimdir. Adətən ən güclü oyuncular seçilir. Sadəcə olaraq bizim komanda... 4-5 ay, yəni güclü komandadır. 4-5 ay da yığılır, belə deyək, açıq deyəmişsə. 5 ay, 6 ay ərzində yığılan komandadır. Bu dəfə say çoxluğundan kim püşkətma ilə seçsik ki, kim hansı oyuncunu daha çox bəyənir öz aralarında. Seçdilər, yəni ən çox tam hayal. Sərbəst seçim eləmişsiniz. Tam sərbəst yani. Seçim. Çox maraqlı seçimdir, deyilmi? Bəs qapıçını necə seçmişsiniz? Qapıçının saç dizimi büyüm məni. Ürəyimi xarab eləyibdir. Çox gözəl. Adı nədir qapıçının? Mirzə. Ay Mirzə, mama qurban, sən necə oldu, qapıçı oldun? Biraz qaçmaq sənin üçün çətindir, yoxsa? Bunların hamısından kilolu sənsən. Danış da mikrofona danış, mən eşitirəm, cəmat eşitsin, buyur. De görüm, buyur. Yaxşı qapıçısan, özün seçim, necə olub qapıçı olubdu? Yəni... Özünün qapıda daha çox meyli var. Özünün, yəni bu əsasdır da özünün. Bəli, ənlə bazarda yaxşı idi. Yəni yoxlamaq sınadıq, bacardı. Bacardı. Baxma, 7 dənə top keçib, amma 30-unu vurmuşuq. Çox yaxşı qapıçısan sən, hələ sənin gələcəyin var. Biraz da özü vəziyyətə zada salma, nə işimi qalıb qaçırsan buradan, oradan bura, qapıda tutturmusan da belə. Ara bir topları qaytar və salam. Çox şirinsiz, çox gözəlsiz. Mən həmişə deyirəm ki, uşaqlar, dünən psixologumuz da var idi burada, uşaqların pis olmur, uşaqları düzgün yönəltmək lazımdır. Uşaq pis uşaq yoxdur ki, mətləb. Anadan olur hamısı saf mələk kimi və bunlar, bəli, və bunlar düzgün yoldadılar, bunlar idmançıdırlar, bunlar gələcəyin Əvvəllər bizim neftçi komandamız var idi, milli komandamız var idi. İndi də var. İndi də hər şey əladır. Amma öncələr hər dəqiqə uduşumuz var idi, uxurumuz var idi. Mən arzu edirəm ki, bundan sonra da futbol komandamız bizi daima sevindirsin. Yəni, istənilən idmançılar, istənilən növdə olan idman ustaları bizim verişimizdə olublar. Amma futbol olmamışdı. Mən bir gün çox sevindim ki, mən futbol komandası, bax, elə balacalardan başladım çağırmağa. Mən düşünürəm ki, bunlar gələcəyin çox güclü futbolçuları olacaqlar və bu sözü heç vaxt unutmarsınız, böyüyəndə də unutmarsınız, YouTube-lara baxarsınız, şəkillərə baxarsınız, məni də yada salarsınız, deyərsiniz ki, İlamiyyə deyirdi ki, o vaxt, bunlar uğurlu futbolçular olacaqlar, bunlar bax, belə gözəl futbolçular olacaqlar. Doğma kanalımızda reklam vaxtıdır, reklamlardan sonra yenə də birlikdəyik. Belə, proqramımız efirdədir. Proqramımızın yavaş-yavaş sonuna yaxınlaşırıq. Axıra yaxın nə görsəm yaxşıdır. Deməli, bu 13 nəfərlik komandanın
içinde 11 nəfərlik 13 yaşlı komandanın içinde 2 ekizler var. Göstərin bu ekizleri. Biri bu tarafında oturup. İkisi de bu tarafta. İkisi bu tarafta, ikisi bu tarafta. Bunları da göstərin. Ne güzel Fuat. Bunları seçebilirsiniz. Bunlar eyni yaşdadılar. Onları Anar Yaşar'ı seçebilirim. Sadece olarak Həsən Hüseyin'de biraz çətinlik çəkirəm hələ də. Yani onları ayırmaq, bir dənə deyirsən xalları var, ondan ayırırıq. Özləri bilir, gizli saxlayıblar, hə? Seçmək mümkündür. Biz bayaqdan deməli, Dəniz deyir ki, bu oğlanlar necə bir-birinə oxşuyur? Axıra yaxın tapmışıq ki, bunlar ekizdilər. Nə yaxşı, Həsən Hüseyin bu tərəfdən, burada bunların adı? Anar Yaşar. Anar Yaşar. Allah saxlasın sizi bala. Bir də ki, bayaq Fuat reklam arası danışırdın ki, turnirin ən gözəl oyuncusu. Ən yaxşı qapçı Mirzə Hüseynov seçildi. Kapitanımız turnirin nopşu bombardırı oldu. Yəni, komanda içində ən çox qol vuran kapitan oldu bizdən, xəyal. Əkizlərdən biri də Yaşar. Turnirdə 8 komanda içərisində, oyuncular içində olmaqla. Yəni, onlar tərəfindən ən yaxşı seçilən oyuncu Yaşar oldu. Ən güclü oyuncu Yaşar oldu, deyil mi? Onlar tərəfindən seçilən. Neçə komanda var idi? 8 komanda 2 qrupdan ibarət idi. Hər qrupdan 2 komanda çıxırdı. Yəni, biz də çıxdıq oradan, bayaq vurğuladım sizə. Yəni, ermənilər də çıxmışdı, bir dənə güclü komandası. Biz püşkdə ermənilərlə qarşılaşdıq. Yəni, ilk hissəni duzurdular uşaqlar. Həyəcanda vardı uşaqlarda. Yəni, sonra biraz bayaq deyicə psixolog. Məşqdə biraz psixolog olmalıdır. Yəni, biraz uşaqlarla fərdi söhbət 10 dəqiqə ərzində çıxdılar. Yəni, ikinci isə 9-6 hesabı qəlbə qazandılar. Yəni, ermənilər üzərində. Aha. 9-6 ermənilər udmuşuq. Daha sonra? İlk oyun 7-7 olub. İkinci oyun 9-3 udmuşuq. Gürcü komandasıdır yenə də. Üçüncü oyun yenə gürcü komandası. Dinamo Tiflis, yəni ən güclü klublarından biridir. 800 hesabı onları. Yarın finalda ermənilərə yenə 9-6 dedim bayaq sizə. Yenə finalda yəni püşk elə gətirdi ki, ilk oyunu oynadığımız komanda ilə yenə rastlaşdıq. Onlar da ki, 7-6 hesablı qələbə qazandıq. Yəni, kuboku götürdü, plus əlavə mükafatları da bizə seçdilər, verdilər. Yəni, Azərbaycanlar rahat üzə qaldı. Bəli, əllərində əlavə veriblər hamısına. Əllərindədir, yəni, Azərbaycanın əsas, kubokdan da əsas, yəni deyim, o ermənilər üzərində qələbə idi bizə. Yəni, onu da qazandıq. Bu da əsasdır. Əlbəttə ki, biz hər yerdə uğur qazanmalıyıq. Hər mövzuda uğur qazanmalıyıq. Çünki biz Azərbaycanlıyıq, bizim vətənimiz Azərbaycandır. Biz fəxr eləyirik, həmişə fəxr eləyin vətənlə uşaqlar. Böyüyəndə də hər zaman fəxr eləyin ki, Azərbaycanlısınız. Nə yaxşı ki, bax, belə balalarımız var. Və mən sadəcə verilişimizin sonuna yaxınlaşırıq deyə instudiyaya təşəkkürlərimi bildirirəm. Saç düzümümə görə, Qusikmə, vizaja görə, Zeynəbimə, Zeynəb və Qusik buradan təşəkkür edirəm. Mənim stilimə görə, instudiya Nigar başda olmaqla böyük təşəkkürlər uşaqlar sizə də. Və geyimə görə, bugün geyimimi xüsusilə təriflədi bizim Dəniz. Geyimə görə Koko mağazasına verin nömrələri. Bir qalxım ayağa. Aha. Bax, belə sadə, gözəl bir geyimim var bugün Koko mağazasından. Mən təşəkkür edirəm Koko'da çalışan hər bir kəsə. Bütün komanda ilə gözəl komandadır. Özləri tapırlar, gətirirlər, ölçüyə uyğun deyirlər. Bax, bu sizə yaraşacaq, Lami xanım. Mən də geyindim bugün. Bax, belə Koko, təşəkkürlər. Yay əhval rüyəsi var mənim paltarımda bugün. Siz də istəyirsinizsə, gedin. Koko böyük bir mağazadır, gözəl bir mağazadır, Koko mağazası. Orada istənilən geyim əldə edə biləcəksiniz. İstənilən zövqə uyğun geyimlər. Təşəkkürlər dostlarımıza. Və sizə təşəkkür edirəm, mətləb. Mən təşəkkür edirəm, bugün gəldin verilişə, gözəllik qatdın verilişə. Yəni, danışdıq, söhbətləşdik, dərtləşdik biraz. Yəni, de, bir sözün qaldı mı ürəyində, bir danış. Yox, söz çoxdur, amma təşəkkür edirəm, dəvət elədiniz. Sizin dəvətləri həmişə mən məmnuniyyətlə qəbul edirəm. Mən Lider Televiziyasına təşəkkür edirəm, siz elə həmişə lider olaraq qalın. Sizin verilişə uğurlar arzu edirəm. Uzun ömürlü olsun. Və arzu edirəm ki, bax, bu 13 yaşlı uşaqlar
bir gündə Azərbaycan yox, Avropa çempionu olsun, necə dünyada Avropa çempionatı gedir və sizin verilişdə iştirak edib bu günü yada salsınlar. İnşallah. Sizə də uğurlar, sizə də təşəkkür. Sizə də təşəkkür. Sənətdə uğurlar arzulayıram. Dəniz xanım, səsiz böyük-böyük səhnələrdən gəlsin inşallah. Təşəkkürlər. İnşallah. Dəniz, buyur. Sən də bir sözlərin var yəqin ki. Təbii ki, mən də müəllimə həmkar olaraq təbii ki, müəllim nə desə mən də onu söyləmək istəyirəm. Bir daha Lamiyə xanım, çox sağ olun diqqətiniz üçün. Məni heç vaxt unutmursunuz, dəvət eləyirsiniz. Təbii ki, Lider TV-nin rəhbərliyinə təşəkkürümü bildirirəm. Biz gənclərə həmişə dəstəksiz, var olun. Super gününüz, həmişə uğurlu gününüz olsun. Var olun, şad olun. Çox sağ olun. Uşaqlarla da uğurlar arzulayıram. Hər birinizə ayrı-ayrılıqda. Mütləq. Fat, yəqin qarşıda yarışlar var hələ. Bəli, bizə indi qarşıda o İran top yarış turnirinə görə Lənkəranda sadəcə olaraq ora uyğundur deyən. Yəni Lənkərandan sonra sərhəddir, sonra İran olduğuna görə ora uyğun seçim eləmişik, orada təlim məşq toplantısı fikirləşmişik. İndi yaxın zamanda onu eləyirik. Qaydandan sonra da yenə İrana inşallah turnirə gedirik. Gedəcəyik. Bəyim xanım var telefon xəttində, verişimizin sonuna yaxın bir telefon zəngimiz var. Bəyim xanım, salam əleyküm. Alo, salam əleyküm. Necəsiz? Sağ olun, necəsiz? Yaxşı, sizin sağ olun. Hamınızın Ramazanını şərəfə görə təbrik edirəm. Allah oruçlarınızı qəbul eləsin, niyyətlərinizi qəbul eləsin inşallah. Bu mövzunuza görə də mən bunu deyə bilərəm ki, mənim heç bir uğurum olmayıb. İndiyə qədər heç bir uğurum olmayıb. Amma niyə? İnşallah. Çünki gənc yaşımda ailə qurdum. İnsan gərək oxuya, səsi yüksəklərdən gələ, o futbolçular kimi, bəzi idmançı qızlarımız kimi, ümumiyyətlə idmana aid olmasa da, oxumaqla da olsa o insanın uğuru olur. Amma mən oxumadım, təhsilim yarımçıq qaldı. Neçə yaşında ailə qurdun? Amma günümdə 17. 17, çox. 17. Gənc, yeni yetmə yaşında əslində ailə qurmuş. İndi 3 dənə evladım var, şükür Allah. Hay Allah saxlasın, maşallah. Allah onları bağışlasın, məni də onlara bağışlasın. Neçə yaşınız var? 31 yaşım var indi. 31? Ben de gençsiz. Ben de zengin demiştim. Siz dediniz, ben de sizi kimi genç yaşımda aile kurmuşam. Sizin de benim kimi 3 tane evladınız var. Benim? Diyesen, yoksa 2 oğlunuz var. Ben genç aile kurmamışım. Dizini desem, ya əslində genç, yok ben 3 üniversitet bitirenden sonra aile kurmuşam. Ve artık çalışırdım da, işleyirdim de. Heç vaxta düşünməmişəm gənc ailə qurum bəyim. Amma sən bəlkə də yaxşı eləmişsən, düz eləmişsən. Amma bax görürsən, bu tərəfi seçdin, amma bu tərəf qaldı. Amma sənin uğurun bəyim, buradasan mı? Buradayım, buradayım. Sənin uğurun o üç balandı. O üç uşaq sənin üçün uğurlardı. Peşman deyiləm, ona görə də peşman deyiləm. Çünki mənim çox sevdiyim həyat yoldaşım var. Üç dənə balam var. İndi o uşaqların uğurları artıq sənin uğurun kimi sayılacaq. Mən uşaqlarımın, balalarımın uğurlarını inşallah sizlə bölüşəcəm. İnşallah. Sizinlə bölüşəcəm, İnşallah. Sizə zəng eləyəcəm, sizlə bölüşəcəm. Hər dəfə nə uğurun oldu, zəng elə və bizimlə bölüş. Yaxşı? Çox təşəkkür edirəm bəyim xanıma. Yəni, ola bilər. Hər kəs bir başqa talihdir bu, qismətdir. Amma doğrudan da hər kəsin uğur, hər kəs istəyir ki, bir uğur olsun həyatında. Hətta mənim bir gün oğlum imtihan veribdi məktəbdə. Oradan zəng edib imtihandan çıxan kimi mən 5 aldım və əlaçı oldum. Deyirəm, ay nə gözəl. Yəni bir uğurdur. Bugün o uğuru mənlə bölüşdü. Ona görə, yəni əslində də mövzu buradan gəlirdi. İlk kimlə bölüşürük? İlk təbii ki, valideynlərlə bölüşürük və bu uğur hər birimizə aiddir. Mən arzu edirəm, əziz balalarım, bax, oğlanlarım, hamınız dərslərinizi də yaxşı oxuyun, gözəl idmançılar olun, vətənə layiqli evlat kimi böyüyün. Yəni, bundan gözəl bizim üçün uğur ola bilməz. Hər birinizə buradan təşəkkürlər edirəm, bizə baxdınız saat yarım ərzində və sağollaşırıq. Bugünlük bu qədər, sabah dediyim kimi, söz verdiyim kimi, Milli Teatrın, Musiqili Teatrın bütün kollektivi burada olacaqdır. Əli Qismət müəllim başda olmaqla buradan salamlayıram və sabah yolunuzu gözləyirəm. Və bugünlük bu qədər, Dəniz xanımdan növbəti bir nəğmə gəlsin. Biz sağollaşırıq. Sabah mütləq eyni zamanda, eyni məkanda olacaq.